Elden geçmeyince qədrini bilmediğimiz iki şey var. Sağlamlıq ve gənclik. İtirmədən qədrini bilək. Orqanizmin sağlamlığı böyrəklərin sağlamlığından birbaşa asılıdır. Bəs bu orqanı necə qoruyaq? Bu dəfəci verilişimizdə şəkərli diabet xəstələrində yaranan böyrək problemləri, diabetik nefropatiya, böyrək çatışmazlığı, müayinə yolları, diagnostikası və müalicəsi haqqında danışacağıq. Mahmudov Böyrək Mərkəzi ilə sağlam həyata qovuşun. Düzgün müalicə metodlarını bizimlə öyrənin.